Herkese salam, kanalıma hoş gelmişsiniz. Bugün sizler için mayasız, çok lezzetli piraşki reseptini paylaşacağım. Öncelikle içli hazırlayırıq. Bunun için kartof, file ve soğanı kub-kub doğruyuruq. Önceden istilmiş tavanın içerisine duru yağ əlavə edib soğanı qovururuq. Soğan kızılı rəng alandan sonra kartofları əlavə edib, qapağını bağlayıb kartofların pişməsini gözləyirik. Kartoflar pişdikdən sonra üzərinə fileni əlavə edib, zövqə görə duz, diod da vurub, qapağını örtürük. İçli hazır oldu, soymasını gözləyirik. İndi isə gəlin keçək xəmirin hazırlamasına. Xəmir üçün bizə 2 stəkan ılıq su, 2 ədəd yumurta, 2 çay qaşığı duz və apardığı qədər un lazım olacaq. Yumuşaq, ələ yapışmayan xəmir alınmalıdır. Xəmir hazır olandan sonra üzərini örtüb 10-15 dəqiqə dincəldirik. Xəmir hazır olandan sonra 3 gündə ayırıb, hər gündəni yuxa açıb üzərini yağlayırıq. Açdığımız yuxanın üzərinə duru yağ vurub, 3 hissəyə kəsirik. Xəmirləri üst-üstə qoyub, rulet şəklinə gətirəndən sonra kəsib, piraşki hazırlayırıq. Hazır olan piraşkilərin üzərinə yumurta sarısını çəkib, göndəririk öncədən istilmiş sobaya. İzlədiyiniz üçün təşəkkürlər. Hər kəsə nuş olsun. Hələlik.